Heydər Əliyev elə bir böyük şəxsiyyətdir, elə bir böyük dahidir. Heydər Əliyev haqqında hər bir insan çox ürək dolusu danışa bilər. Heydər Əliyev birinci növbədə böyük Azərbaycanlıdır. Ən birinci növbədə. Doğrudan da Heydər Əliyev öz vətənini, öz xalqını bütün varlığı ilə sevirdi. Azərbaycan xalqının bütün mənəvi keyfiyyətlərini, bütün tarixini, mədəniyyətini həm bilməklə yanaşı, o prosesləri yaşayırdı. Dövlət Təhlükəsizlik Komitəsinin özü bütövlükdə SSRİ kimi böyük bir dövlətin idarə olunmasında çox böyük bir struktur idi. Çox nüfuzlu bir struktur idi. Və bu strukturda çalışıb, general rütbəsinə qədər yüksəlmək hər kəsə nəsib olmurdu. Həmin general rütbəsinə qədər yüksəldiyi bir tarixi götürsək, nailiyyətləri götürsək, təkcə kifayət edərdi ki, bu gün də Heydər Əliyevi bir general olaraq Azərbaycan xalqı çox rəğbətlə, çox hörmətlə, çox ehtiramla yenə yad edəcəkdi. Milli ideologiyanın baş qaldırmamasına xidmət edən bir sistemin içində milli olmaq və digər respublikalar necə idarə olunurdu? Orada deməli, millikdir, orada hər hansı bir dərin dövlətçiliyin inkişaf etdirilməsinə yol verilmirdi. Bu, dövlətin özünün xarakteriydi, xüsusiyyətidir. Ancaq bütövlükdə isə biz görürük ki, doğrudan da sonraki proseslərdə Heydər Əliyev nə qədər Dövlət Təhlükəsizlik Komitəsində işləyərək, nə qədər böyük dövlətçilik üçün, milli şüur üçün, milli, belə deyək ki, milli dövlətçilik məfkurəsinin formalaşmasında çox böyük xidmətlər olubdur. Sonraki proseslər bunu göstərir. Sovetlər sistemində Azərbaycan bir neçə göstəricilərinə görə Türkmənistan və digər ölkələri keçirdi. İqtisadi göstəricilərinə görə, bütün digər göstəricilərinə görə az bir müddətdən sonra artıq Azərbaycan SSRİ məkanında çox inkişaf etmiş bir respublika çevrildi. Və o dövr üçün milli gəlirlərin hesablanması yəni imkan verilmirdi. Və Heydər Əliyev ölkənin, yəni Azərbaycan Respublikasının özünün milli gəlirlərinin hesablanması üçün iqtisadçılara tapşırıq vermişdi. Və sonradan isə məlum olurdu ki, Azərbaycan Sovet İttifaqı sistemində yeganə respublikalardan biri idi ki, öz gəlirləri hesabına, yəni öz iqtisadiyyatını inkişaf etdirə bilər, öz əhaləsinin güzaranını yaxşılaşdıra bilər və bunların hesablayıb ortaya çıxardılması onu gətirib çıxardı ki, doğrudan da Heydər Əliyev Kremlə, Moskvaya argumentlərlə sübut edirdi ki, yəni Azərbaycanı bu ittifaqdan ayrılan dotasiya kimi yox, əslində öz gəlirinin özünə qaytarılması, özünə verilməsi kimi bu kimi addımlar atdı. İndi biz Qaradağ rayonundayıq. Təkcə Qaradağ rayonunda Heydər Əliyevin o dövrdə dərin özüllər zavodunun Azərbaycanda tikilməsi, inşa olunması çox böyük, uzaq görən bir siyasətin tərkib hissəsi idi. Heydər Əliyevin bütün fəaliyyəti, yəni biz dövrlərə ayırsaq da dövrlər olmayıbdır. Bir-birini tamamlayan, bir-birini, deyək ki, davamlı olan bir fəaliyyət olubdur. Dövlət təhlükəsizlik xidmətində sayəsində çalışdığını dedi. SSRİ dövründə Azərbaycana rəhbərlik etdiyi dövr, Moskvada işlədiyi dövr və ondan sonra deməli istefada olduğu dövr, bütün bunların hamısını bir ardıcılıqla bir baxanda görürük ki, yenə burada öz dövlətinə, öz xalqına, sözün əsl mənasında öz xalqına hər addımda böyük bir xidmətlər var və hər addımda böyük bir tarixin əsası qoyulur. Hər addımda gələcəyə hesablanan böyük fundamental deyək ki, bir işlər həyata keçirilir. Öz xalqı üçün sözün əsl mənasında canından keçməyi bacarmaq. 20 yanvar hadisələrinin bütün dünya ictimaiyyətinə çatdırılmasında Heydər Əliyevin Moskvada mətbuat konferansı keçirməsi çox böyük risk tələb edən bir addım idi. Hədsiz böyük risk tələb edən addım idi. Birinci növbədə, yəni konkret olaraq Qarbaçovun Heydər Əliyevə olan münasibəti açıq bir münasibət idi. Yəni, Heydər Əliyevə qarşı o daimi qəlbində bir
deyək ki, paxıllıq olubdu. O birisi tərəfdən Heydər Əliyevin böyük bir nüfuzu qarşısında həmişə aciz görsənirdi. Və Heydər Əliyev bütün deyək ki, öz həyatını riska qoyaraq pres konferensiya, mətbuat konferansı keçirməsi, öz ailə üzvlərinin orada iştirak etməsi, prezidentimiz, indiki prezidentimiz Cənab İlham Əliyevin o dövrdə ulu öndərimizlə birgə orada iştirak etməsi dediyimiz kimi həm bir şəxsi cəsarət tələb edirdi, hadisənin mahiyyətini dünya ictimaiyyətinə çatdırdı. Çünki Bakıdan sonra bu qırğın keçməli idi, Gəncə istiqamətində keçməli idi, bütün ölkəni hat etməli idi. Heydər Əliyevin ulu öndərimizin müstəqil Azərbaycan dövlətinin formalaşması, qurulması, bu isə böyük bir tarix nailiyyətidir. Bu isə deməli, bütün indiki nailiyyətlərimizin hansı istiqamətinə baxırsan, orada Heydər Əliyev strategiyası dayanır, orada Heydər Əliyevin böyük uzaqgörənliyi dayanır və hər bir atılan addım 100 illərə atılıbdır. Hər bir atılan addımda, hər bir görülən işlərdə Azərbaycan xalqının sözün əsl mənasında taleyini həll edən və onun tarixini formalaşdıran böyük, çox böyük fundamental addımlar var. Yəni 93-cü ildən ikinci dəfə siyasi hakimiyyətə qayıtdıqdan sonra isə gördüyü işlər fenomenal bir işlərdir. Yəni o dövrdə, 93-cü ildə məsələni o qədər mürəkkəbləşdirmişdilər. Və bəzən biz deyirik, Azərbaycanın taleyi necə olacaq bilmirdik. Onu biz bilmirdik. Ancaq Azərbaycanın taleyi artıq həll olunan mərkəzlər var idi. Azərbaycan quberniyalara bölünməsi, Azərbaycanın artıq, bilirsiniz ki, torpaqlar işğal olunmuşdu, böyük hərc-mərclik var idi, qardaş qırğını gedirdi, vətəndaş müharibəsi gedirdi. Bütün sonda isə bütün bu senariləri hazırlayanlar Azərbaycanın sonu necə olacağını bilirdilər. Bu situasiyadan yalnız Heydər Əliyev kimi böyük bir dahi şəxsiyyət, böyük bir dövlət adamı və bir daha qeyd edirəm, yenidən öz xalqını sevən, yenidən öz xalqı üçün sözün əsl mənasında bir daha deyirəm, öz canından keçməyi bacaran böyük bir dövlət xadimi, böyük bir rəhbər və bu situasiyadan ona görə deyək ki, bütün o situasiyanı idarə edə bildi və Azərbaycanın doğrudan da müstəqil bir dövlət olaraq əsaslarını yaratdı. Heydər Əliyev öz xalqı üçün canından keçməyi bacaran bir lider idi. Bu isə onu öz xalqına olan böyük sevgi idi. Heydər Əliyev ən böyük Azərbaycanlıdır. Xalqını, dövlətini sevməyin bir əsl nümunəsidir. Öz vətəninə bağlılığın əsl nümunəsidir. Öz xalqının dilini, mədəniyyətini, mental dəyərlərini yüksək tərzdə qiymətləndirməyi və onu istiqamətləndirməyi bacaran nadir liderlərdən biridir. Heydər Əliyevin Azərbaycan dövləti üçün, xalqı üçün bəxş etdiyi dəyərlər var, nemətlər var. Əlbəttə, biz bu dəyərlər içərisində birinci növbədə müstəqil Azərbaycan dövləti Heydər Əliyevin şaheseri. Yeni Azərbaycan Partiyası o dövrdə Heydər Əliyev Partiyası kimi tanınırdı. Və məhz orada Heydər Əliyevin olması, Heydər Əliyevin Yeni Azərbaycan Partiyasına rəhbərlik etməsi çox böyük bir siyasi partiyanın yaranmasını təmin etmiş oldu. Və Yeni Azərbaycan Partiyasının yaranması biz sonraki az bir müddətdə gördük ki, doğrudan da Heydər Əliyevin zəkasına söykənən, Heydər Əliyevin şəxsiyyətinə söykənən, Heydər Əliyevin adına söykənən bir siyasi partiyanın yaranması az bir müddətdə ölkənin hər yerində artıq bu partiyanın təşkilatlanma prosesi sürətlə getdi. Çünki insanlar artıq sanki bunu gözləyirdi, bu prosesi gözləyirdi. Və elə bax götürək Qaradağ rayonu. İndi biz Qaradağ rayonundayız. 92-ci ilin noyabr ayının 21-də Naxçıvanda Yeni Azərbaycan Partiyası yarandı ulu öndərimizin rəhbərliyi ilə, bu bayaq qeyd etdiyimiz kimi onun zəkasından və 92-ci ilin dekabr ayının 13-də Qaradağ rayonunda Yeni Azərbaycan Partiyasının ilk təşkilatı yarandı. Orada deyək ki, o təşkilatlanmada iştirak edən, yəni söhbət hər bir ki, fakta sökülməlidir, təvazökarlıqdan da kənar olsa, təşkilatlanma prosesində və bu proseslərdə
deki iştirak eden ve o təşkilatın yaranmasında indi ona zəhmət deyim, xidmət deyim olan şəxslərdən biri də mən idim. Fikir versin, az bir müddətdə noyabr ayının 21-i və dekabr ayının 13-üdür. Qaradağda yarandı, ölkənin digər yerlərində yarandı. Artıq siyasi bir təşkilatın yaranması, özdə müxalifətdə olan bir təşkilatın yaranması əslində siyasi stabilliyi təmin etmiş oldu. Yeni Azərbaycan Partiyası bütövlükdə Azərbaycan dövlətçiliyinə xidmət etmək və müxalifətdə ola-ola bir siyasi etiketkanın, siyasi davranışın əsasını qoymuş oldu. Və mən hesab edirəm ki, Yeni Azərbaycan Partiyasının yaranması, ulu öndərimizin şəxsiyyəti ətrafında zəkasından yaranan partiya Azərbaycan dövlətçiliyi üçün çox böyük bir addımın atılması oldu. Siyasi qarant oldu. Ulu öndərimiz Heydər Əliyev Yeni Azərbaycan Partiyasını yaradı. Mükəmməl bir siyasi təşkilat var ki, özünün proqramında ən birinci vəzifəsi dövlətçilik proqramında amalı dövlətçilik, qanunçuluq, müstəqillik. Və bu prinsiplər, Azərbaycançılıq, bu prinsipləri qəbul edən Yeni Azərbaycan Partiyası var. Heydər Əliyevin yaratdığı bu dövlət inkişaf etməli idi. Heydər Əliyevin müəyyənləşdirdiyi kimi bu strategiya davam etməli idi. Partiya var, müstəqil dövlət var və bundan sonra artıq elə bir şəxs olmalıdır ki, bütün bu proseslərdə iştirak edən, bütün bu situasiyalarda iştirak edən, eyni zamanda xalqın rəğbətini qazanan və eyni zamanda potensialı olan bir şəxsin Azərbaycan xalqına təqdim olunmasında sözsüz Heydər Əliyevin böyük rol oldu. Çox böyük rol oldu. 90-cı ilin Moskvadakı prosesi dedi. Sonra deməli ulu öndərimiz Naxçıvana gəldi. Naxçıvandakı proseslərdə Prezident İlham Əliyev o dövrdə bir gənc olaraq, bir gənc siyasi gələcəyi bir gənc olaraq Heydər Əliyevin ətrafında da Yeni Azərbaycan Partiyasının yaranması, formalaşması İlham Əliyev cənab prezidentimiz iştirak etdi. Və sonraki dövrdə ölkə iqtisadiyyatının deməli inkişafının əsasında dayanan neft diplomatiyasının və neft strategiyasının həyata keçməsində İlham Əliyev yaxından iştirak etdi. Digər ictimai proseslərdə, siyasi proseslərdə, ölkənin sözün əsl mənasında taleyi yüklü bütün proseslərində iştirak edərək, deməli, artıq dövlətin sonraki idarə olunmasında öz təcrübəsini göstərmişdi, öz artıq potensialını göstərmişdi və bu isə çox mühüm bir rol oynayırdı. Heydər Əliyev artıq bir rəhbər olaraq, bir şəxs olaraq, eyni zamanda Azərbaycan xalqına bütün varlığını bir daha sübut edərək, Prezident İlham Əliyevin o dövr üçün Azərbaycan xalqına təqdim olunması idi. Digər tərəfdən bir lider kimi formalaşması idi və burada da biz ulu öndərimizin fəaliyyətini çox yüksək qiymətləndirməliyik. Atəşkəs əldə olunmalıdır, müharibə çox çəkə bilməz idi. Sözün əsl mənasında, yəni Azərbaycanın o dövrdə elə bir iqtisadi potensiali yox idi. Ordu quruculuğu, bilirsiniz ki, 93-cü ilə ulu öndərimiz hakimiyyətə gələnə qədər ümumiyyətlə ordu adlı bir şey yox idi və digər tərəfdən Azərbaycanı dəstəkləyən böyük qüvvələr yaxşı mənada yox idi. Əslində, bizim erməniləri dəstəkləyən qüvvələr vardı. Onların həm ordu baxımından, həm bütün digər baxımdan, ideoloji baxımdan, siyasi baxımdan onlara böyük dəstək verənlər var idi. Və deməli, Heydər Əliyev atəşkəsin əldə olundu 1994-cü ilin aprelində və sonraki addımlarda isə 1994-cü ildə böyük neft konsorsiumu əldə olundu. Əgər atəşkəs əldə olunmasaydı, ölkədə stabillik olmasaydı, heç bir ölkə, ümumiyyətlə bu iqtisadiyyatın qanunudur. Ümumiyyətlə bu ən az bir orta biznesdən götürdü, böyük bir iqtisadi layihələrə qədər bu, deyək ki, qəbul olunmuş bir iqtisadi yanaşmadır. Stabillik yoxsa ora heç kim investisiya qoymur. Və deməli, bu stabilliyin əldə olunması, atəşkəsin əldə olunmasından sonra neft konsorsiumunun əldə olunması sentyabr ayında, 94-cü ilin sentyabrında.
NET konsorsiyumunun elde olunması çok fenomenal bir adım idi. Yani Xəzər dənizinin karbohidrogen ehtiyatlarının Azərbaycan xalqına məxsusluğunu deməli həyata keçirmək, digər tərəfdən böyük ölkələrin, iqtisadi nüfuzu olan ölkələrin bu proseslərə cəlb olunması və sonraki proseslərdə biz gördük ki, doğrudan da bütün həm bizim iqtisadi nüfuzumuzu təmin etmiş oldu, bizim iqtisadi gücümüzü təmin etmiş oldu neft konsorsiyumu. Neft konsorsiyumundan sonra 94-cü ildə neft konsorsiyumu əldə olundu və 95-ci ildə artıq ölkə iqtisadiyyatında axırıncı, deyək ki, 88-dən sonra başlayaraq, SSRİ dövründə götürsək, hər il ölkə iqtisadiyyatı tənəzzülə uğruyurdu. Və ilk dəfə 95-ci ildə iqtisadi artım əldə olundu. Bugün əldə etdiyimiz böyük zəfər qələbəsi, bütün bunların hər birində biz görürük ki, Heydər Əliyevin strategiyası deyənir və o Heydər Əliyevin strategiyasının ölkə prezidenti İlham Əliyev tərəfindən məharətlə idarə olunması, Heydər Əliyev siyasi kursunun davam etdirilməsi və onun daha müasir, daha yeni bir formada, daha modern formada, daha da deyək ki, geniş və qlobal bir formada inkişaf etdirilməsi və bugün Azərbaycanın bütövlükdə həm regionda, həm dünyada nüfuzunu bir daha təsdiq etmiş oldu. 93-cü ilin mart ayında Ulu Öndərimiz Heydər Əliyev Yeni Azərbaycan Partiyasının fəallarını Nərmanov rayonunda Yeni Azərbaycan Partiyasının qərargahı var idi, institut var idi. O institutda qərargah var idi. O qərargahda biz mart ayında deməli akademik Ulu Öndərimizin böyük qardaşı akademik Həsən Əliyevin deməli həm o mərasimdə iştirak etmişdi. Sonra isə və partiya fəallarla görüşməkdən ötəri, yəni tapşırıq vermişdi. Biz o institutda yığışdıq. Onda fikirləşirdik ki, belə deyək də, görəsən doğrudan Ulu Öndərimiz Heydər Əliyev ora gələcəkmi? İndi bilmirdik də, yəni vəziyyət də gərgin idi, vəziyyət də çətin idi. Və onda biz gənc idi deyə. Orada digər şəxslər bizə belə deyək, gənc olduğumuz üçün tapşırıq vermişlər ki, belə deyək, gəlib gedənlərə biraz diqqət göstərə bilər. Tutaq ki, bir bu kimi proseslərə cəlb olunmuşdur ki, bir də deməli gördük, yəni Heydər Əliyev gəldi düz bir addımlığında. Yəni bir addımlığında mən oradan mı Heydər Əliyevi görürəm? Çox maraqlı bir proses idi və orada Yeni Azərbaycan Partiyasının fəallarını yığdı, müşavirə keçirildi, öz tapşırıqlarını verdi. Və orada olan ən maraqlı situasiyalardan biri də, həmin Qaradağ rayonundan mən iştirak edirdim və eyni zamanda o vaxt Qaradağ rayonunda biz Yeni Azərbaycan Partiyasını yaradanda Yaqub Əliyev adı gənc idi, sonradan o da partiyanın formalaşmasında, rayon təşkilatının formalaşmasında iştirak etmişdi. Yəni, belə oldu ki, Qaradağ rayonundan bir nümayəndə olaraq ona söz verildi ki, yəni orada hansı işlər görülür, necə görülür, hər bir kəs yəni cəbhənin dövrü idi, sıxışdırılırdı, imkan verilmirdi. Onda çıxış etdi və biz Qaradağ rayonunda olan proseslərdən danışdı və dedi ki, bəs siz indi bu işləri görürsünüz, qorxmursunuz. Və onda çox gözəl bir ifadə səsləndirdi ki, dedi, hürmətli Heydər Əliyev, biz qorxmuruq ona görə ki, sizin adınız var. Sizin adınız var. Və əlbəttə doğrudan da o Heydər Əliyevin adı belə idi ki, onun adı olan yerdə o vaxt biz qorxmurduq. Yeni Azərbaycan Partiyasını yaradanda.